Azərbaycanın ilk mobil operatoru və aparıcı mobil internet provideri Baxel şirkəti bu gün özünün 4-cü sürət brendinin 4G xidmətinin kommersiya istifadəsinə verilməsini elan edir. Mobil internet sürətinin əhəmiyyətli dərəcədə artmasını təmin edən 4-cü sürət bütün məkanlarda internetə yüksək sürətli çıxış imkanı əldə etmək istəyən istifadəçilər üçün nəzərdə tutulub. 4G xidməti sayəsində Baxel abunəçiləri iri həcmli faylları, demək olar ki, göz qırpımında yükləyib göndərə. Habelə şəbəkədə ləngimələr cüzi olduğundan onlayn oyunlar oynaya biləcəklər. İlk mərhələdə bu xidmətdən Bakının bir neçə rayonunda istifadə etmək mümkün olacaq. Lakin bu şəbəkənin genişləndirilməsi nəzərdə tutulur. Şəbəkə yüksək tələbatın və 4G texnologiyasını dəstəkləyən cihazların kifayət qədər olduğu bütün əraziləri əhatə etməlidir.